Ha bizim Hüseyin attı ver bak oydu ne kadar güzel zaten. Kaşay pozisyonu durup buradan yolu çek. Kaşay bir pozisyonu tutarak Ermenilerin Xan kəndindən gələn yolunu tam nəzarətə götürüb Ermənilərin anasını ağladıq burada. Bakın yolu daha yaxşı görəcəksiniz. Şuşa şəhərinə səfər etmiş tanınmış həkim Vasif İsmail döyüşdən geriyə qalan maraqlı kadrları lentə alıb. Çəkdiyi videoları sosial şəbəkə hesabında paylaşan İsmail, Şuşa qalası üzərində real döyüşlərin izlərinin hələ də qaldığını bildirib. O, qala üzərində çoxsaylı gilizlər, qumbara halqaları, yanmış əlcək və jilet aşkarlayıb. Həkim həmçinin Şuşaya girən xüsusi təyinatlı qüvvələrimizin əraziyə daxil olduğu istiqaməti də lentə alıb. Onun sözlərinə görə, bu yolla əskərlərimiz ermənilərin Xankəndidən gələn yolunu tam nəzarətə götürüb. Həmin görüntüləri təqdim edirik. Solumuzda Xankəndi. Biz isə Şuşa qalasının üstündəyik. Qalaqda oxtaya kim gedir. Bax, bu tərəfdən çıxıblar. Bizim Hüseyin atlar. Dili saxlayayım. Bəli. Şuşaya bizim əskərlərimizin dırmaşaraq hücum elədiyi ilk yerə doğru gedirik. Yəni, Xankəndi tərəfdən giriblər. Yəni, burada bir çox qəhrəman oğullarımız şəhid olub. İndi adam üstünə dırmaşacaq. Əskəran çox qəşək görünür, bax. Çox rahat görürəm. Qocalıdır. Bu əskərandır. Ya buradan binoklundan bax da. Ax, bu Xocalıdır. Qabağında aeroportun zolağını görürsünüz. Bu da Xankəndidir. Nə qədər sağ olun. Başqa şeylər də gördük, amma bunları göstərəmlər yenə. Ha bizim Hüseyin atlı ver bak oydu ne kadar güzel zaten. Kaşay pozisyonu durup buradan yolu çek. Kaşay bir pozisyonu tutarak Ermenilerin Xan kəndindən gələn yolunu tam nəzarətə götürüb Ermenilerin anasını ağladık burada. Bakın yolu daha yaxşı görəcəksiniz. Bak görürsünüz. Maşın geldi. Hamısının dədəsini yandırıb. Gilzaların hamısı var buradadır bak. Ermeniye atılmış bir 10-15 tane gilza götürəcəm. Belki bir çoğuş. Arada kim istəsə işlenmiş yani. Yani. Ötürəcəm. Kim istəsə gəlməndən ala bilər. Bax bunlar əməli atılır. Hərəsi bir erməni təbəqə dəymiş güllələrdir bunlar. Bəli. Görüm ciblərimi doldurum. Aa, nə var bu ha adam? Bu doludur. Doludur. Buna bak. Qaqaş nə tər atı var. Nə tər atı var. Ha buna bak ya kumbaranın şeyi de var burada bak. He kalçası. Ha kumbaranın kalçası. Gel buraya buradaki mövgeye bak. Bu diğer mövge. Öyle. Bak buraya bak. Buradan şey durup bak böyle. Atılmış. Bura hamısı Şuşa qalasıdır. Böyle Şuşanın Xan kəndi tarafında olan qala divanı. Böyle. Ne tar atıb. Böyle. Kumbara da atıblar kumbaranın. Halqasını da tapdım. Allah, bak bunlar ne var bari. Əskərlərimizin əlcəyidir bu. Bu hansısa əlcək, bagası yanıb ya. Bəli, yanıb. Şirəsən mi, güllədən yanıb. Abi bunu da götürəcəm. Gələ bunu saxla xatı. Bəli. Bunlar hamısı döyüş görüb, döyüş. Barıt qoxusu alıb. Hə, yoldaşlar, indi bu başqa bir şey daha söyleyeyim. Bak görürsünüz bak buradan. Ermeninin heç belə yani xitdəyi də bizim əlimizdədir. O bizim icazəmiz olmadan nəfəs alamaz. Allah Azərbaycan əskərini qorusun. Azərbaycanlılara eşq olsun. Bax, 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 bax. Kim bilir bəlkə də bunun gilizdən açılan patron öldürdüyü erməni bəlkə də bu dəqiqə yerə bulur da yatır.